Xoş gördük, hörmətli abituriyentlər. Bu gün biz sizlərlə 26 may 2024-cü il tarixində keçirilmiş 3-cü bloklar üzrə tarix suallarının izahlarına baxacağıq. 31-ci sualdan başlayırıq. 2023-cü il 19-20 sentyabrda Azərbaycan ordusunun Qarabağda keçirdiyi antiterror tədbirlərinin nəticəsini bizdən soruşur. Burada düzgün cavabımız təbii ki, Xocalı rayonunun tamamilə işğaldan azad edilməsidir. Xankəndi, Xocalı, Ağdərə istiqamətdə həmçinin bu Xocalı ilə bərabər antiterror tədbirləri nəticəsində azad edildi. Digər variantlar isə bu antiterrordan əvvəl baş vermiş hadisələrdir. 32-ci sualda vergilər verilib burada. Burada isə vergilərin aid olduğu dövlətləri tapmalıyıq biz. Gezit vergisi bildiyimiz kimi Sasanlar dövrünə xaraq və gezit vergiləri Sasanlar dövrünə aiddir. Amma biz aşağıda verilmiş 3 dövlətin içərisində Sasanları görmədiyimizə görə bu kəsişmələrin hamısını ləğv edirik. Yəni 1 ilə 2 artıq bütün variantlardan çıxır burada. Qalır yalnız 2 variant, 4-6 və ya 3-6. 6-cı bəndə baxdığımız zaman isə qopçur vergisi ağqoyunlara burada şamil edilib. Bunu təbii ki, doğru deyil. Ona görə 6-da çıxdığımız zaman qalır yalnız 3-4 burada. Niyə 3-4? Çünki tamğa vergisi Hülakilərin dövründə yaranmışdı və Səfəvi hökmdarı 1-ci Təhmasibin vaxtına qədər davam etdi. Və Hülakilərlə Təhmasibin arasında ağqoyunlar dövlətdə mövcud olub və həmin ağqoyunlar da 6 bu 4-cü kəsişmədə verilmişdir. Yəni 3 və 4 bizim doğru cavabımız olacaq. Doğru cavab Y bəndi. 33. Albanlarla sülh bağlayan Pompey İberiya istiqamətində hərəkət etdi. Albaniya hökmdarı qüvvələrini yenidən cəmləşdirdi. Onlar Pompeyin ordusunun arxasınca irəliləyərək Kürt çayının qollarından olan Qanıq çayının sahilində mövqe tutdular. Vəziyyətin təhlükəli olduğunu görən Pompey yenidən Alban ordusuna doğru yürüş etdi. Mənbədə fəaliyyətindən bəhs edilən Alban hökmdarı kimdir? Təbii ki, Oroysdur. Sualda isə Oroys və Artabazdın oxşar cəhətini bizdən soruşur. Hunlarla müharibə heç birində yoxdur. Roma imperiyasının qoşunlarının məğlub edilməsi, məğlub edilmə Artabazda aiddir. Fraspa döyüşü eramızdan əvvəl 36-da, Oroys isə hər ikisində məğlub olmuşdur. Ona görə bu oxşar cəhət, yəni ümumi cəhət deyil. Parfiya ilə müttəfiq olması Artabazda aiddir. Oroysda belə bir şey yoxdur. Bizansla sülh müqaviləsi heç birində yoxdur. Dövr olaraq Bizansla üst-üstə düşmürlər. Roma qoşunlarına qarşı mübarizə isə hər ikisinə aiddir. Yəni, burada nə imperiya demir, respublika demir, ümumi Roma qoşunları deyir. Artabazda mübarizə aparıb, Oroysda mübarizə aparmışdı. 34-cü suala baxırıq. 34-cü sualda isə deyir ki, hadisələrdən hansıların yerini dəyişdikdə düzgün xronoloji ardıcıllıq alınır. Verilmiş 5 bəndin hamısının düzgüncə baş verdiyi tarixləri qarşılarına yazaq. Azərbaycanın Qarayazı torpağının 2 hissəyə bölünməsi 1922-ci ildədir. Yuxarı Zəngəzurun Ermənistana verilməsi 1921-dədir. Sovet rejiminə qarşı Gəncə üsyanının baş verməsi 1920-dədir. Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının yaradılması 1924-dədir. Bu ildə həmçinin onun 100 illiyi qeyd olunur, onu da qeyd edək. Mir Cəfər Bağırovun birinci katib vəzifəsində təyin edilməsi 1933-dədir. Burada baxdığımız zaman isə 4 ilə 5-də bir sıxıntı yoxdur. Sıxıntı 3 ilə 1-in arasındadır. Yəni biz Gəncə üsyanını 1-ə atsaq, biri də Gəncə üsyanın yerinə atsaq, bizim düzgün xronoloji ardıcılığımız almış olur. Yəni 20, 21, 22, 24, 33 ardıcılığı alınır. Düzgün cavabımız 1 və 3 C bəndi. 35. Məntiqi ardıcılığı tamamlayın. Kiçik Asiyadan və Suriyadan keçən ticarət yollarının Osmanlıların əlinə keçməsi, Avropalıların Asiyaya gedən yeni yollar axtarışını sürətləndirməsi. Yəni, burada həm Konstantinopolun Osmanlılar tərəfindən tutulması 1453-cü ildə və bu hadisələrdən sonra artıq həm Aralıq dənizin ətrafı, həm Qızıl Körpü deyilən Konstantinopol Osmanlılar tərəfindən tutulduqdan sonra Osmanlı ərazisindən keçib şərqə getməyi, Asiyaya getməyi Avropalılar sərf eləmirdi artıq. Ona görə də onlar yeni yollar axtarmağa başladılar və bu yeni yollara axtarmağa başladıqları dövr özü ilə bərabər böyük coğrafi kəşflər dövrünü özü ilə bərabər gətirdi həmçinin. Düzgün cavabımız olacaq B bəndi. 36-cı suala baxırıq.
Aşağıda verilənlərin 17-ci əsrin ikinci yarısında Azərbaycana təsirini müəyyən edin. 17-ci əsrin ikinci yarısı 1650-lərdən əsrin sonuna qədər, 1699-1700-lərə qədər olan dövrü bizdən soruşur. Avropada manufaktura məhsullarının istehsalı artdı, İpək yolu tədricən əhəmiyyətini itirirdi. Variantlara baxdığımız zaman iqtisadi və siyasi sabitlik mövcudlanır təbii ki, xeyir, çünki Avropa inkişaf edirdi burada. Şərqin, bir sıra şərq ölkələrinin əsas gəlir qaynağı olan İpək yolunun əhəmiyyətini itirməsi həmin ölkələrin gəlirlərinin də azalmasına səbəb olurdu. Həmçinin bu dövr Səfəvilərin iqtisadi tənəzzül dövrünə təsadüf edir. Ordunun güclənməsi, iqtisadi bir yüksəliş, iqtisadi sabitlik yoxdursa ordunun güclənməyindən söhbət belə gedə bilməzdi, ona görə B-də yanlışdır. Natural təsərrüfatın dağılır, bazarlarda qiymət aşağıdır. Natural təsərrüfat Azərbaycanda hələ 18-ci əsrdə öz varlığını davam etdirəcək, 19-cu əsrdən artıq dağılmağa başlayacaqdır. Daxili və xarici ticarət inkişaf edir. Yəni, ümumiyyətlə, bu dövrdə heç bir inkişafdan söhbət gedə bilməzdi. Yəni, buradakı gördüyümüz 4 bəndin hamısı, fikir versinizsə, inkişafa meyillidir. İqtisadi siyasi sabitlik möhkəmlənir, ordu güclənir, natural təsərrüfat dağılır, bazarlarda qiymət aşağı düşür, daxili xarici ticarət inkişaf edir. Dördü inkişafdır, Y bəndi isə artıq inkişaf deyil. Yəni, ticarət və sənətkarlıq tənəzzül edir, xəzinənin gəlirləri azalırdı. Ticarət və sənətkarlıq niyə inkişaf edir? Çünki bizim sənətkarların hazırladığı məhsullar Avropa məhsulları ilə rəqabətə tab gətirə bilmirdi. Rəqabətə tab gətirə bilmədiyinə görə qazancları zəif olurdu. Qazancıları zəif olduğuna görə vergini daha az verirdilər. Vergini daha az verdiklərinə görə xəzinənin gəlirləri azalırdı. Bunlar hamısı zəncirvari şəkildə bir-birinə bağlı idi. Düzgün cavabımız Y bəndi. 37-ci suala baxırıq. Cənubi Azərbaycanda məşrutə hərəkatı ilə Çində Taypinlər üsyanının ümumi cəhəti. Rusiyanın fəal hərbi yardımı bu yalnız məşrutədə olub. Qalibiyyətlə başa çatması heç birində yoxdur. Müstəmləkəçilərin ölkədən tamamilə qovulması heç birində yoxdur. Eyni əsrdə baş vermələri heç birində yoxdur, çünki biri 19, biri 20-ci əsrdə baş verib. Xarici qüvvələrin kömək ilə yatırılması hər ikisinə aiddir. Yəni, məşrutədə ruslar, taypinlərdə isə ingilis, abış və s. kömək alınmır. Yəni, hər ikisi xarici qüvvələrin köməyə gedir. Düzgün cavabımız Y bəndi. 38-ə baxırıq. Venn diaqramında Xəzər xaqanlığı ilə Salarilərin müqayisəsini bizdən soruşur. Ərəb xilafəti ilə uzun müddətli müharibələr nəticəsində zəifləməsi bu Xəzərlərə aiddir. 10-cu əsrin ikinci yarısında süqut etməsi. 10-cu əsrin ikinci yarısında süqut etmə hər ikisinə aiddir. Yəni, Salarilərin süqutu 981, Xəzər xaqanlığının süqutu 965. Hər ikisi 10-cu əsrin ikinci yarısına təsadüf etdiyinə görə biz bunu oxşar bəndə qeyd edəcəyik. 8-ci əsrdə Musəvili. Musəvili açar sözü götürürük və bu da Xəzərlərə aiddir. Şirvanşahlar dövlətinin aslı hala salınması bu Salarilərə aiddir. 10-cu əsrin 40-cı illərinin yaranması bu da Salarilərə, yəni 941-ci ildə. Deməli, 1-ə A, C, 2-ə D-yi, 3-ə 1. Düzgün cavabımız C bəndi doğru cavabdır. Azərbaycan Xalq Cümhuriyyəti ilə Azərbaycan SSR-nin fəaliyyətinə aid olan ümumi cəhət hansıdır? Konstitusiya AXC-də yoxdur, savadsızlıq mübarizə yoxdur, Latın əlifbasına keçməklə bağlı komissiyanın yaradılması həm Xalq Cümhuriyyətinə, həm də ki, Azərbaycan SSR-inə xas olan ortaq cəhətdir. Digərlər isə aqra islahat AXC-də nəzərdə tutulmuşdu, amma həyata keçirilmədi, keçirə bilmədilər, yəni vaxt imkan vermədi, tez bir zamanda süqut etdi. Müvəqqəti İnqilab Komitəsinin təşkil olması da yoxdur. Düzgün cavabımız C bəndi olacaq. 40-cı suala baxırıq. Rəşidi xəlifələr dövründə ərəblərin fəth etdiyi əraziləri xəritədə müəyyən edin. Bildiyimiz ki, Məhəmməd Peyğəmbər 632-ci ildə vəfat etdiyidən sonra 4 xəlifə gəldi. Əbu Bəkir, Ömər, Osman və Əli. Yəni, 632-ci ildən xəlifə Əlinin ölümü 661-ci ilə qədər olan dövr, Rəşidi xəlifələr dövrü və ya başqa bir adla insaflı xəlifələr dövrü kimi gedir. 632-dən 661-ci ilə qədər. 661-də isə Əməvilər, onlar da 750-yə qədər, 750-dən də 1258-ə qədər Abbasilər ağalıq etmişdilər. İndi bu müddət ərzində
Xəritədə görülən yerlərə bir baxaq. Məsələn, bu Xəzər dənizinin şimal-şərq hissəsi. Bu, ən çox Xəzərlərin ərazilərinə təsadüf edir burada. Xəzərlər buralarda ağalıq etmişdilər. Ərəblər buranı tuta bilməmişdilər. Bələncəri bir dəfə yalnız yerdə tutub, onda da uzun müddət qala bilməmişdilər. 4. Pireneydi. Pireneyin tutulması isə 711-ci ildədir. Yəni, Asturiyadan başqa, bu şimal olan Asturiyadan başqa Cəbəl-ı-Tariqin başçılığı altında gəlirlər, Pireneyi tutulur. Bu da Əməvilərin dövrünə təsadüf edir, yəni 4-də deyil artıq. 1. Kiçik Asiyadır. 1. Həmin dövrdə Bizansın ərazisidir. Ərəblər dəfələrlə həmlə etsələrdi, amma Kiçik Asiyada böyük uğurlar əldə edə bilməmişdilər. Düzgün cavab qalır burada 2-3. 2. Misrin ərazisidir. 3 isə Suriyadır. Suriya, Misir, Rəşidi xəlifələr dövründə, İnsarlı xəlifələr dövründə fəth edilmişdi. Düzgün cavabımız olacaq 2 və 3 C bəndi. Daha sonra 41-ci sual. Mikene mədəniyyətinin məhv olmasının səbəbi. Bu çox rahat və asan sualdır. Amma bəzi abituriyentlər bu sualda kiçik bir texniki qüsura yol veriblər. Ari və Dori məsələlərin qarışdırıblar. Amma burada qarışdırılası bir şey yoxdur. Dori tayfaların Yunanistanı təbii ki, hücumudur. Bunu düzgün cavabımız budur. Amma digər məsələlərə baxaq. Şəhərdə baş verən vulkan püskürməsi bu deyil. Vulkan məsələsi Kritdə var. O da Kritin özündə yox. Kritə yaxın bir adada baş verib həmin vulkan püskürməsi. Ari tayfalar Hindistana yürüşünü bu məsələyə heç bir dəxli yoxdur. Arilər Hindistana gedə bilərmi? Bəli. Bunun Yunanistana bir təsiri varmı? Xeyr. Bu da deyil. Axey tayfaların dağıdıcı yürüşləri. Axeylər Mikenanın qurucularıdır, dağıdıcıları deyil. Ona görə də bu düzgün cavab deyil. Demosla aristokratlar arasında mübarizə, bu da deyil. Həmin dövrdə hələ bunlar, bu təbəqələr hələ formalaşmamışdı, hələ Mikenanın mövcud olduğu dövrdə. Dorilər gəldilər, Mikenanı 2-ci minillikdə süquta uğratdılar. Orada Lakonika vilayəti, daha sonra Messeniyanda tutdular və orada gələcəkdə Sparta şəhər dövlətinin əsasını qoyacaqdılar artıq. Düzgün cavabımız A bəndi, 41-də. 42-ci suala baxırıq biz. Deməli, 17-ci əsrin ikinci yarısında Azərbaycanın mövcud olmuş dini, şərti və hökmdar ailəsinə məxsus torpaq mülkiyyəti formalarının cədvələ müvafiq olaraq müəyyən edin. Söhbət 17-ci əsrin ikinci yarısından gedir. Və biz burada görürük ki, birinci məsələn dini torpaq mülkiyyətindən gedir. Dini də hər zaman hansı olub? Vəqf olub. Vəqf olanları saxlayırıq, digərlərini ixtisar edirik. İkincisi deyir şərti. Həmin dövrdə şərti torpaq mülkiyyət forması tiyul idi. Yəni, vəqf, tiyul ardıcılığını tapmalıyıq. Baxırıq, burada iki variant da var. Vəqf, tiyul, vəqf, tiyul. Hökmdar ailəsinə isə cəmaat yox, cəmaat ümumi icmanın, cəmaatın ixtiyarında olan torpaqlar idi. Xalisə də burada. Yəni, vəqf, tiyul, xalisə. Düzgün cavabımız 5. Y bəndi. Qazan xanın 1303-cü il fərmanı ilə Şimali Azərbaycanda 1870-ci il kəndli əsasnaməsinin arasındakı fərqi bizdən soruşur burada. Fərmanla kəndlərə 5 hektar torpaq sahəsi verilirdisə, əsasnamə bütün torpaqların bəylərə verilməsi nəzərdə tutuldu, xeyr. Fərman təhkimçilik hüququnu ləğv edirdisə, xeyr, ləğv etmirdi, əksinə bərqərar edirdi. Fərman Azərbaycanın təhkimçilik hüququnu ləğv edirdisə, xeyr, ləğv etmirdi. Fərman kəndləri torpağa təhkim etdiyi halda əsasnamə kəndlərinin bəylərdən feodal asıllığını ləğv edirdi. Düzgün cavab budur. Bəli. Qazan xanın fərmanı kəndləri torpağa məhkum edirdi. 1870-ci il əsasnaməsi isə onları təhkimçilikdən azad etmə məqsədi qoymuşdu qarşısına. 44-də Orta Tunc dövründə Azərbaycanda çox asan bir sualdır. Təbii ki, bu dövrdə ilkin şəhər mərkəzlərinin yaranmasıdır. 45-də Böyük Britaniya 1-ci və 2-ci dünya müharibəsi dövrünə aid olan oxşarlığı bizdən soruşur. Variantlara baxıraq, müstəmləkələrin tamamilə itirilməsi. Tamamilə itirilmə bir dəfə olur. Ya bu 1-ci dünyada olmalıdır, ya 2-ci dünyada olmalıdır. Ona görə bu oxşarca təşkil edə bilməz. Abşilə müttəfiq olması düzgün cavabdır. Niyə? Çünki həm 1-ci dünya müharibəsində Abşilə müttəfiq mövqeydə idilər, həm də ki 2-ci dünya müharibəsində.
Almanya ilə müttəfiq deyildilər, əksinə rəqib idilər. Şimali Azərbaycanı işğal etməmişdilər. SSRİ-yə qarşı mübarizə yox idi. 46-cı sual. 46-cı sualda deyir ki, Şimali Azərbaycanda 19-cu əsrin 40-cı illərində keçirilən aqrar qanunlara aid deyil. 40-cı illərin, söhbət burada aqrar qanunlar məsələsinə diqqət edək. Ola bilər ki, aşağıda verilənlərin biri həmin 40-cı il islahatlarına aid olar, amma aqrar olmaz. Yəni, biz burada aqrara aid olmayanı tapmalıyıq burada. Düzün cavabımız burada baxırıq, polis, məhdud, məhkəmə hüququ filan, o da ora aid deyil. Burada düzün cavabımız olacaq 40-cı illərdə keçirilən, amma aqrar olmayan deyibəndir. İrəvan quberniyasının təşkil olması, 49-da. İrəvan quberniyasının təşkil edilməsi aqrar yox, inzibati tədbirdir. Ona görə düzgün cavabımız D bəndi olacaq bizim. 47-də Abbasilər xilafəti və Şirvanşahlar dövlətinin tarixinə aid ümumi cəhət. Monqolların yürüşünə məruz qalması hər ikisinin aid oxşar cəhətdir. Bunu təbii ki, götürürük. Digərlərin niyə deyilində? Əməvilər sülaləsinin süqutu gedişində yaranması, tamam bunu Abbasilərə aid edə bilər, amma Şirvanşahlar Abbasilərin süqutu gedişi, yəni süqutu ərəfəsində, süqutu gedişatında yaranmışdı. Teymurlar dövlətinin hücumundan məruz qalması bu Abbasilərə aid deyil, çünki Abbasilər 1258-də dağıldılar, heç Teymurları tarix səhnəsində görmədilər. Səlcuq dövlətinin aslı hala salınması. Burada da abdülitlərin bir çoxu çaşıblar. Səlcuq dövlətinin aslıqla salınması yox. Olsaydı Səlcuq dövləti bunların hər ikisini aslıqla salab, tamam, bu okeydir. Ona görə deybəndi deyil. 8-ci əsrdə paytaxtın dəyişdirilməsi aid deyil. Düzgün cavabımız olacaq A bəndi. 48-də hadisə nəticə əlaqələrinin doğru verildiyi bəndi müəyyən edin, cavabı müəyyən edin. 1-ci Həştəslər döyüşü Xürrəmlərin ilk dəfə məğlub olması xeyir, çünki Xürrəmlər ilk dəfə Həmədanda məğlub oldular. 833 2-ci Həmədanda. Xilafətin köçürmə siyasəti yerli feodalların yox köçərlərin mövqeyini gücləndirirdi. Ona görə B də deyil. Mehranlar sülaləsinin hakimiyyətə gəlməsi, Sasani hakimiyyətinə tamamilə son qoyulması. Xeyr, Mehranlar 630-da gəldilər. Amma Sasani hakimiyyətinin 651-də ərəblər son qoydular. Yəni bir-birinə dəxilisiz söhbətlərdir. Xürrəmlər hərəkatı Abbasilər xilafətinin zəifləməsi. Bəli, Xürrəmlər hərəkatı nəticəsində Abbasilər xilafəti zəiflədi. Burada səbəb-nəticə əlaqəsi gözlənilmişdir. Düzgün cavabımız D bəndi. Savalın yaxınında döyüş, ərəblərin Azərbaycan hakimiyyətinə bir dəfəli son qoyması xeyir. Adət yoxdur. 49. 19-cu əsrin 1-ci və 2-ci yarısı Şimali Azərbaycanın mədəniyyət tarixinə aid ümumi cəhət hansıdır burada? Burada düzgün cavabımız qəza məktəblərinin fəaliyyət göstərməsi olacaq. Niyə? Çünki qəza məktəbləri 1-ci yarıda, yəni 30-cu illərdə yaransa da, 2-ci yarıda da öz fəaliyyətini davam etdirirdi. Fəaliyyət göstərməsi deyir, yəni bir mövcudiyyət var burada. Yaranması desəydi, tamam, bu oxşar cəhət ola bilməzdi. Yaranma bir dəfə olur, ya birdə yaranmalıdır, ya ikidə yaranmalıdır. Düzgün cavabımız Y bəndi, 49-da. 50-də. Azərbaycan Respublikası 21-ci əsrdə daxili və xarici siyasətə aid olan anlayışları biz ümumiləşdirməliyik burada. Deməli, 21-ci əsr daxili siyasətində biz yalnız burada asan xidmət mərkəzinin açılmasını göstərəcəyik. Çünki TANAP qaz layihəsi, NATO bunlar daxili siyasətə aid deyillər. Xarici siyasətə isə burada Təbrizdə konsulluğun açılmasına aid edəcəyik. Digərlərinə baxaraq, Konstitusiya Məhkəməsi 98 bu daxili siyasətdir, xarici siyasətə adəti yoxdur. Avropa Təhlükəsizlik və Əməkdaşlıq Müşavirəsinin üzvlüyə qəbul edilməsi bu da 94-də aiddir, bu da 21-ci əsrə aid deyil. Deməli, 1-C, 2-A bizim doğru cavabımız olacaq, beybəndi. 51-də verilənlərin aid olduğu şəhəri xəritədə müəyyən edin. Verilib burada, Sacilər dövlətinin paytaxtlarından biri olmuşdur. Səfəvi hakimliyinin mərkəzi olmuşdur. Səfəvi hakimliyi mərkəzi bir şəhərdir. O da Ərdəbildir. Həmçinin Ərdəbil Sacilərin də paytaxtlarından biri olub. Ərdəbil də harada yerləşir? 3-də yerləşir. 4 Təbrizdir. 5 isə Marağadır. Bunları qarışdırmayın. Düzgün cavabımız 3 A bəndi.
Rəşt müqaviləsinə aid olanları müəyyən edin. Rəşt müqaviləsində Rusiya Kür çayından cənubdakı Xəzər sahili vilayətləri geri qaytarmalı idi. Bəli, doğrudur. Araz çayı Osmanlı dövləti ilə xeyir. Səfəvi dövlət arasında Rus tacirlərinin güzəştə şərtlər nəzərdə tutulurdu. Doğrudur. Osmanlı amili yoxdur. Müqavilə Nadir Şah Əfşan hakimiyyəti dövründə deyil. 1-3 burada doğru cavabdır. B bəndimiz doğrudur burada. 54-də baxırıq. 54-də deyilir. 6-cı əsrə aiddir. Dastaki torpaq sahibliyinin mövcud olması aiddir. Çünki Dastakert, Xustaq, bunlar Sasanlar dövründə mövcud olan torpaq mülkiyyət formaları idi. 6-cı əsrdə də Sasanlar hələ də mövcud idilər. Yəni, biri götürürük biz. Albaniyanın Atropatenilə birlikdə Sasanların şimal canışın, yəni şimal qustuna daxil edilməsi 510-cu ildə Sasani mərzbanlığı başlayan zaman bu hər ikisi, həm şimal, həm cənub bir yerdə Sasanların şimal canışınlığına tabi edildi. İki də doğru cavabdır. Mehranilərin Albaniya müstəqilliyi uğruna xilafətlə mübarizə aparması bu dövrdə nə xilafət var, nə də ki, mehranilər var. Ona görə 3 aid deyil. Albaniyada Arşaklar sülaləsinin hakimiyyətinə son qoyulması doğru cavabdır bu, çünki 510-cu ildə Arşaklarin varlığına son qoydular. Albaniyanın Dizrav döyüşü nəticəsində itirdiyi vilayətlərin geri qaytarması 387, bu da 4-cü əsrə aiddir. Doğru deyil. Düzgün cavabımız olacaq 1, 2 və 4. Birinci Dünya Müharibəsi dövründə baş vermiş hadisələrin xronoloji ardıcıllığını müəyyən edin. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması 1918 may. Xüsusi Cənubi Qafqaz Komitəsinin yaradılması 1917. Böyük Britaniyanın Almaniyaya müharibə elan etməsi 1914. Brest-Litovsk sülh müqaviləsinin imzalanması 1918-in martı. Başlayacaq deməli, ən qədimdə olan burada 3-dür. 3-dən sonra gələcək 2, 4 və 1. 3, 2, 4, 1 doğru cavabdır burada. Əl-6-ya baxırıq. Sonuncu Abbasi xəlifəsinin xəzinəsi Monqolların əlində keçdi. Amudəryadan, Aralıq dənizi sahillərinə və Böyük Qafqaz dağlarından İran körfəzinə kimi yaxın və orta şərq bu dövlətin hakimiyyəti altına keçdi. Beləliklə, yeni zəbt edilmiş ərazilər hesabında 5-ci Monqol ulusu. 5-ci Monqol ulusu sözünü gördüksə söhbət hansı dövlətdən gedir? Hülakülər. Hülakülərlə Eldənizlərin nəyin soruşur? Eldənizlər dövlətindən fərqli olan, yəni hülaküləri eldənizlərdən fərqləndirən cəhəti bizdən soruşur. Tapacağımız xüsusiyyət hülakülərdə olsun, eldənizlərdə olmasın. Yadelli hücumların nəticəsində süqut etmişdi, bu hər ikisinə aiddir. İlk paytaxtı Marağa şəhəri olmuşdur, bu hülakülərdə ilk paytaxt Marağa şəhəri olub. Amma Eldənizlərdə olmayıb. Bu, hülakiləri Eldənizdən fərqləndirən cəhətdir. Şirvanşahları aslı hala salmışdır. Hər ikisində var bu. Ona görə bu fərqləndirici xüsusiyyət deyil. Qızıl ordu dövləti ilə mübarizə aparan hülakilərdir. Eldənizlər Qızıl ordanı tarix səhnəsində görməmişdilər. 2 və 4 doğru cavabdır. 57-ci sual. Səfəvilər dövlətinə aid uyğunluğu müəyyən edin. Dövlətin paytaxtının İsfahana köçürülməsi. Dövlətin paytaxtını İsfahana köçürən Şah Abbasdır. Osmanlı Sultanı 1-ci Süleyman ilə sülh müqaviləsinin imzalanması bu təhmasibdir. Amasya sülh müqaviləsini göstərə bilərik. Çıldır döyüşündə Səfəvi qoşunlarının məğlub olması bu da Məhəmməd Xudabəndədir. 1578-də. 1-ə A, 2-ə B, 3-ə də, daha doğrusu 1-ə A, 2-ə Y, 3-ə də B bəndi doğru cavabdır. Situasiya tapışdırıqlarına keçirik. 19-cu əsrin 20-ci illərin əvvəllərində prezident seçildikdən sonra onun daxili siyasətinin əsas istiqaməti ölkənin iqtisadi böhrandan çıxarmaq idi. İqtisadi böhran sözü, 80-ci illər sözü,
və biz bu 80-ci ilə əvvəli sözü hansı nəticəni çıxadırıq? Söhbət kimdən gedir? Reyqandan. Əhəmiyyət dərəcədə azaldıldı, investisiya qoyuluşuna vergi güzəştləri tətbiq edildi, həyata keçirilən tədbirlər qısa müddətdə korporasiyaların gəlirlərinin artması ilə nəticələndi, Amerika sənayesi elmi-texniki tərəqqinin ən müasir nailiyyətlərini səmərəli surətdə tətbiq etdi. Bu, onun beynəlxalq miqyasda rəqabətə davamlılığını artırdı, bundan başqa ABŞ iqtisadiyyatına xarici kapital axını güclənməyə başladı. Yəni, biz tapdıq ki, söhbət Reyqandan gedir. Ona uyğun sualları cavablandıraq. 58-də Mənbədə bəhs edilən ABŞ prezidentinin irəli sürdüyü tədbirlər proqramını necə adlandırmaq olar? Bunu həm Reyqonomika kimi Reyqonomika həm də ki, digər bir adla mühafizəkar inqilab kimi Yəni, bu iki cavabdan hansını bura qeyd etsəniz, sizin cavabınız doğru qəbul ediləcək. 59-da Mənbədə bəhs edilən ABŞ prezidentinin, yəni Reyqanın iqtisadi siyasətinin Franklin Rooseveltin iqtisadi siyasətindən mənbədə verilməmiş fərq. Qalxırıq mənbəyə. Burada bir sıra fərqlər verilib. Bildiyimiz kimi, Franklin Roosevelt dövlətin tənzimləyici rolunu artırmağa meyilli bir şəxs idi. Reyqan isə biraz onun əksi idi. Və mənbəni bir daha analiz edirik. Görürük burada hansı fərqlər var. Məsələn, gəlir vergisinin əhəmiyyət dərəcədə azaldılması, verginin azaldılmağa doğru gedilməsi filan bunlar var. Əlavə nələri qeyd edə bilərik biz? Birincisi, dövlət nəzarətinin zəiflədilməsi. 1. Dövlət nəzarətinin zəiflədilməsi. Yəni, dövlətin tənzim edici rolunun azaldılması ki, bazarı biraz sərbəst buraxsın, sahibkarlar özləri özlərini yavaş-yavaş idarə etsinlər və öz bir azad bazar iqtisadiyyatı formalaşdırmaq istiqamətində bir addım kimi dəyərləndirmək olar bunu. İşsizlik müavinətinin azaldılması və tədricən ləğv edilməsi məsələsi var burada. Məqsəd nədir burada? Bir adama işsizlik müavinəti verirdin, o da təmbəlləşirdi, işləmə görürdü ki, mən bu işsizlik müavinəti ilə öz keçimimi təmin edə bilirəm və işləmirdi. O işləməyəndə dövlət zərər görürdü artıq. İşsizlik müavinətinin azaldılması. Qısaca qeyd edək. Xüsusi sahibkarlığın dirçəldilməsi, xüsusi sahibkarlığın əhatə dairəsinin genişləndirilməsi, yəni bunları ümumi qeyd etmək olar burada. 60-da. Mənbədə bəhs edilən ABŞ prezidentinin xarici siyasətinə aid iki tədbiri yazın. Reyqan ümumiyyətlə SSR ilə yaxınlaşmada çox əməli addımlar atmışdı. SSR ilə əməkdaşlıq, göstərmə nüvə sahəsindəki əməkdaşlıqlar göstərmək olar. Həmçinin bu dövrdə SSR-in ardıcıl 3 dəfə görüş təşkil edildi. Orta və yaxın mənzilli raketlərlə bağlı razılaşmalar əldə edildi. Xarici siyasət başqa SSR-lə bağlı olmayan, məsələn, kosmosda silahlanma, bu ulduzlar müharibəsi dediyimiz amil, bunlar hamısı Reyqanın dövrünə aiddir.